Nənqalxalq Muğan mərkəzində möhtəşəm bir gün yaşatdı. İzləyicilərinə sözün igidləri. Vətən müharibəsində qəlibiyyət gücünü göstərib, düşməni diz çökdürən igidlərimiz bu gün də sözü qarşılarında ram etdilər. Əslində zəfər əldə edən igidlərin hər biri istər müharibə, istərsə də müharibədən sonrakı dövrdə ayrı-ayrılıqda böyük hərflə yazılacaq sözümüzün igidlərinə çevrilmişdi. Ən xoş arzularımız, ən xoş diləklərimiz onlara itaf edilən sözlərimiz idi. Bugünsə söz döyüş meydanının qəlibiyyət əsgərlərinin idi. Bu meydanda da söz deməyi bacardı giglərimiz. Bu dəfə qəhrəmanlarımız sözləri ilə ürəkləri fəth etdilər. Dinləyicilərini və tamaşaçılarını sözün sehrinə salıb onları ayaq üstə alqışlamağa qədər ruhlandırdılar. Sözün igidlərinin təqdim etdiyi proqramın açılışı olduqdan sonra söz Millət vəkili Dildə deyil, əməldə şəhid ailələri və qazilərin yanında olan Qənrəpaşayevə verildi. General Xanım Vətən müharibəsində yiğidlərimizin qəhrəmanlığının hər bir azərbaycanlı üçün qürur rəmzi olduğunu söylədi. Ali başkomandanın ətrafında sıx birləşən xalqımızın dəmir yumruğunun bizi istəməyən bütün düşmənlərimizin hər an başına endirməyə hazır olduğunu söylədi. Daha sonra söz Yaşat Qondunun rəhbəri Elvin Hüseynov sözü vətən olan yiğidlərimizin hər sahədə bacarıq və liyətinin olmasını xüsusi ilə vurğuladı. Layihənin rəhbərlərindən olan araşdırmacı, jurnalist Aidə Eyvazlı silahı qələmə çevirən iqdarlarımızın qəlbinin məhsulu olan şeirlərin kitabə alınmasının vacibliyini vurğuladı. Və bu işdə köməkliyinə görə Söz ədəbi birliyinin təsisçisi və rəhbərləri Nigar Həsənzadəyə öz təşəkkürünü bildirdi. Tədbirin bədii hissəsində ürəyinin sevgisini yazıya köçürən qazilərimizin və müharibə iştirakçılarımızın öz ifalarında şeirlər səsləndi və musiqilər ifa olundu.